100 manatla mənə deyir, ged özünə də müalicə elətdir, evi də dolandır. Gedirəm papalını, papalını mənə yoxlamırlar. Bütün sənətim namusun yanından baxır, deyir sənə heç nəyin yoxdur, sən sağlamsan çıx ged. Yəni gedirəm sizə rayon mərkəzi həstəxanasına yanından mənə baxmır. Heç bir həkim mənə baxmır, deyir sənə heç nəyin yoxdur, sən sağlamsan. Yəni elə bir vəziyyətdəyim ki, bu saat mən heç danışa da bilmirəm. Hara gedirəm, heç kim mənə qəbul eləmir. Gedirəm Aliyev Alının qəbuluna, deyir hər şey yaxşı olacaq. Heç bir məmur mənə icra hakimiyyəti, kənd soveti, nə bələdiyyəsi maraqlanmayıb ki, görün mən Qarabağ qaysını ağarır, neyin yer. Daha bir qazi ona göstərilən münasibətdən narazılıq edir. Füzuli rayonunun Əhmədbəyli kənd sakini, Qarabağ döyüşlərinin iştirakçısı olan qazi Mərkəzi Hərbi Klinik Hospitalda onun xəstəliyini düzgün qiymətləndirilməməsindən giləylənir. Qazi iddia edir ki, onu yoxlamadan kağızına sağlamsan yazırlar. İcra başçısı Ali Aliyev başda olmaqla Füzulidən məmur laqeydliyindən giləylənən müharibə iştirakçısının problemlərini öz dilindən eşidək. 2020 sentyabr ayı çağırmışam hərbiyə, səfərbərliyinə getmişəm. Sentyabr 2020 sentyabrın yanvarın sentyabrın 27-si döyüşə girmişik. Füzuli rayonunun Qaradiz kəndindən Lələ Təpədən girmişik, vilayət postundan döyüşə getmişik. Füzuli rayonunda yaralanıb çıxmışam. 2 gün pulsamdan qəlpə yarası almışam, 2 gün hospitala qalmışam, könüllü qayıtmışam döyüşə. Yenə də döyüşdə olmuşam, Hadrutda olmuşam. Qubaqçıda olmuşam, tağlarda olmuşam, tuğlarda olmuşam, Şuşa kənddə yaralanıb çıxmışam, iki qardaşla döyüşə girmişik, yeznəm də hərbiçidir, qardaşım müddətdən artıq hərbi qulluqçudur, yeznəm də hərbi qulluqçudur, yeznəm özü şəhid olub, həm şəhid ailəsiyəm, həm də iki qardaş döyüşə girmişik, indi qardaşımın biri hərbidə işləyir, mən də özüm yanvarın 13-ü hərbidən təxsis olmuşam. Güclü kəllə beyin travması almışam Şuşa kənddə, 15 gün həstəxanada yatmışam, Kirvan mərkəzi həstəxanasında yatmışam, çıxıb gəlmişəm hərbi hissəyə, yanvarın 13-ü təxris olmuşam. Getmişəm papalına yoxlanışa, papalın mənə heç bir aparatdan, rəngindən keçitməyib eləməyib, götürüb mənə sənətim hamısını yararlı yazıb, deyir sənin heç nəyin yoxdur, sağlamsan. Gəlmişəm ondan bir ay sonra ağrılarım başlayıb, başımda sancılar başlayıb, getmişəm 15 gün. Mərkəzi həstəxanada yatmışam, Füzuli rayon mərkəzi həstəxanasında. Orada yatmışam, oradan 15 gün sonra getmişəm yenə Şirvan şəhər mərkəzi həstəxanasında yatmışam, oradan gəlmişəm yenə bankomat mağa göndərir, papayla yoxlanışa. Getmişəm məni yoxlamadan, eləmədən, bütün sənətimin hamısına yararlı yazıblar. Deyirlər, sənin heç nəyin yoxdur, sağlamsan, olduğun qaydadasan. Mənim başımın ağrıları tutur, sudruqa kesidirəm. Danışa bilmirəm, bir anlıq elə olur. Gedirəm Aliyev Alının qəbuluna, mənə qəbul eləmir. Telefonla mənə qəbul eləyir, telefonla danışır mənlə. 100 manatlıq mənə iş gətirib verib, mən ayda 100 manatlıq mənə iş təhlük eləyir. O da bir ay, bu ay 100 manat maaş almışam. İnanaq və ümid edək ki, qazinin problemlərini nəzərə alıb maraqlanan bir dövlət qurumu tapılacaq. Səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.